Bir daha selam veriyorum her birinize. Sizi görmek Azerbaycan'ın ilk marketing televizyonunda çok hoştu. Bu verilişimiz özünde çok farklı bir konsepsiyon özelleştirir. Bu verilişte adeta bütün verilişlerde aparıcılar olur. Adeta bütün vericilerde verilişi, bir nevi verilişe dirijörlük eden insanlar olur. Bu verilişte aparıcı olmayacaktır. Çünkü bu verilişte biz iki çok yakın marketing aleminde çok tanınmış insanlar, Rafiq Məllim ve Anar Məllimlə ölkədə çoxlarını maraqlandıran bir mövzu böhran haqqında söhbət etmək. Danışırsa İlkin Məllim. Hələlik mən söhbət edirəm. Burada biz sadəcə olaraq sizə öz düşüncələrimizi, öz fikirlərimizi söhbət edəcəyik və sırf səmimi bir ortamda Azərbaycanda olan biznes mühiti barədə söhbət eləmək istəyirik. Necədir Azərbaycanda bugün vəziyyət? Biraz daha dəqiq sual alsaq, məsələn, vəziyyət ümumən götürəndə, əgər son zamanların olan iqtisadi hadisələr fonunda nəzərdə tutursunuzsa, deyərdim ki, vəziyyət əksinə daha yaxşı olmağa məcbur edir insanı. Çünki daha yaxşı olmalısınız ki, vəziyyətdən daha yaxşı çıxa biləsiniz. Və onun üçün də bir çox proyektlər var ki, və yaxud bir çox istiqamətlər var ki, şirkətlər artıq bu hadisələr fonunda onlara ciddi fikir verməlidirlər. Yəni, o... Bəli, mən də razıyam ki, ümumiyyətlə, hər böhranın hamı qəbul edir ki, müsbətləri də var. Böhran iqtisadiyyatı... Fürsətdir həm də. Fürsətlərdir bu başqa tərəf. Ələkdən keçirir şirkətləri. Şirkətlər başlayırlar, xərc strukturlarına yenidən baxırlar. Belə deyək də, qısa müddətli dövrdə nəyəsə nail olmaq olar. Amma uzun müddətli, əgər şirkət uzun müddətli dövr üçün strategiyası ona hesablansa ki, mən bazarda olmaq istəyirəm. Burada mütləq uzun müddət dövrdə böhran da olacaq və ona hazır olmalıdır. Mənim fikrim belədir. Çox, çox düzgün və müsbət bir istiqamətdir. Ümumiyyətlə, o ifadənizdə bir növ dəstək vermək üçün deyim ki, o Çin dilində krizis sözü həm də fürsət kimi tərcümə edilir. Bu o deməkdir ki, bəlkə də Azərbaycanımız üçün krizis sözü bir fürsət olacaq. Ancaq buna baxmayaraq, biz hər nə qədər də hamı demək olar ki, desək ki, böhran əslində bir fürsətdir, imkanlar artır. Biz, məncə, hamı real başa düşür ki, bugün Azərbaycanda biznes aparmaq daha çətindir. Bəli. Nəinki 6 ay bundan əvvəl. Azərbaycan manatı devalvasiya olunubdur, Rusiyadan gələn pullar azalıbdır, neftin bəlkə də gəlirləri azalıbdır və bu dövrdə artıq satmaq gündən görə çətinləşir. Sizcə, bugünün marketingi necə olmalıdır? Məsəl ki, mənim üçün çox maraqlıdır. Ümumən bütün krizlərdə olduğu kimi elə indiki zamanda da layihəlik proqramları daha önə çıxır. Daha siz yəqin ki, biz hamımız marketyolog olaraq bilirik ki, bizim dilimizdə düşməyən bir çox terminlər var, onların da biri hədəf kütlədir. Hədəf kütlə artıq kriz dönəmlərində hədəf kütlə anlayışı arxa plana keçməyə başlayır. Artıq hədəf müştəri, konkret müştəridən söhbət gedir. Yəni konkret hər bir müştəri üzərində savaşdan söhbət gedir. Və məhz böhran vaxtında artıq siz bir çox müştəri kütlələrini deyil, hər biri, hətta bir ailənin 3 fərd üzvü varsa, onların hər üçünə yönəlik siyasətinizi tamamilə fərqli qurursunuz. Daha çox layihəlik proqramlarından istifadə edirsiniz. Çünki bu ərəfələrdə sizi xilas eləyə biləcək yeganə qüvvə sizi bütün şərtlərin dəyişməsinə baxmayaraq sizi tərk eləməyən, sizdən almağı dayandırmayan sadiq müştəri. Dayandırıb baxın. Və dayandırıbsa belə, adi müştəri daha çox dayandırır, nəinki sadiq müştəri. Yəni, faiz nisbətində sadiq müştəri sizə daha layalı, nəinki müştəri. CRM-in ana prinsiplərindən biri odur ki, yeni müştəri qazanmaq həmişə bahalıdır, çətindir. Amma loyallıq proqramları və s. CRM texnikləri ilə mövcud müştəriləri qorur. Mövcud söz də həmişə nisbidir. Müştəri sənin deyil, hər zaman onun seçimi var. Amma əvvəl işlədiyin müştəri, artıq münasibət qurduğun müştəriləri qorumaq daha asandır, daha az xərclidir və böhran vaxtına görə də şirkətlər yeni bazarlara çıxın, ikinci belə deyək, daha görək marketing kommunikasiyada xərcləri artırmaq və s. Yeni bazarlardan danışırsınızsa, onda Rafiq müəllimin dediyi ifadə elə bir ki, bir növ öz sizə düşünür. Mən də onu deyirəm ki, yeni bazarlara çıxmaq haqda çox da düşünmürlər. Elə mövcud müştəriləri qorumağa çalışırlar. Hansı fikirlər? İndi mən isə düşünürəm ki, böhranda ən rahat çıxış yolu yeni bazarlara girməkdir. Çünki burada çox sadə bir riyazi aritmetika var da. Sizin dünənki biznesiniz hesablanmışdı 10 nəfəri xidmət etməyə. Bu 10 nəfər gündə 10 manat pul xərcləyirdi. Bu günlərim hər nə qədər də o bizə sadiqdirsə, hansı ki sadiqlik ümumiyyətlə biznesdə yoxdur, deyək ki, lap sadiqdir, o 10 nəfər həmişə 10 manat xərcləyirdi, bugün 5 manat xərcləyir. Sizin də biznesiniz 10 manat üçün hesablanırdı. Deməli, siz avtomatik olaraq ya 2 dəfə hər şeyinizi azaltmalısınız,
2 dəfə hər şeyin azalması o demək deyil ki, sizin mənfəətiniz də 2 dəfə azalacaq. Deməli mənfəətiniz 0-a inəcək. Və burada yeganə çarə odur ki, 10 nəfər yox, sizin restoranınıza, şərti biznesinizə, dükanınıza 100 nəfər girməlidir. Və əsas Təbii, yox, o işin o tərəfi biraz fədakarlıqla bağlı. Çünki daha çox işləməliyəm, daha çox adama müraciət etməliyəm, daha çox müştəri tapım. Amma pul olmur axı, kommunikasiya pullu bir şeydir. Yəni mən onu demək istəyirəm ki, yəni əslində biznesdə sadiqlik var və çox rol, məsələn, çox rol oynayır. Və bir də yeni bir bazara girmək elə mövcud biznesinizdə çalışmaqdan daha risklidir və daha xərclidir də təbii ki. Sadiqlik var deyirsiniz. Axı böhranda bütün sərhədlər qırılır. Məsələn, necə sadiqlikdən biz danışa bilərik ki, Həsən müəllim hər axşam yeməyini sumaqda yeyirdi. Çünki Həsən müəllimin biznesi yaxşı pul qazandırdı. Bu günlərim Həsən müəllimin biznesinə zərbə dəydi. Həsən müəllim sumağa getmir. İndi nə qədər sadiq olur olsun, bu sumağa girmir. Amma bir ikinci variant da var. Həftədə 2-3 dəfə gedirdi, indi həftədə 1 dəfə gedir. Amma yenə ora gedir. O, yəni burada biraz o prizmadan da baxmaq olar ki, yəni ümumi məncə də elədir. Yəni restoran nümunəsi biraz başqa nümunədir. Düzgündür, bəli. Üst ehtiyazdır nisbətən. O, nisbətən sizin dediyiniz, çəkdiyiniz misalda xüsusilə biraz üst ehtiyazdır. Təbii ki, onlara çox zərbə dəyir böhran. Böhran olanda ilk olaraq onlara zərbə dəyir. İkinci tələb baxdı. Fikir verdirsə, yüksək səviyyəli restoranların hazırlığında sayı çoxalmağa başlayırdı. Mən nümunə olaraq dedim sumalı, qətiyyən restoran bazında çəkmərəm. Məsəl üçün, elementar bir şey. Daha əvvəl bəlkə də bizim üçün supermarketdə vacib idi ki, o supermarketdəki aldığımız malı bir nəfər adam setkaya qoysun. O vacib xidmət idi və biz bir qəpiyə göz yumurduqsa, bu günlərim artıq bizim axı necə sadiqliyimiz qala bilər ki, biz artıq şərti A supermarketinə getmək istəmirik, çünki orada 10 qəpik bahadır. Mən B-yə gedəcəm. Çünki bugün yəni, krizisdə, böhranda sadiqlik ümumiyyətlə unudulur da, çünki müştəri heç vaxt, müştəri bugün ən faydalı şey axtarır. Müştəri deyir ki, mənim 1000 manatım var, şərti deyəm. Mən həmişə televizor alırdım, Samsung. Bu günlərim mən baxım, görüm başqa nə ola bilər. Biraz altda bir şey. Bu günlərim mən düşünürəm ki, CRM-in üzərinə aksent eləmək biznesi məhv edə bilər. Çünki bu günlərim artıq CRM yox, yeni müştəri lazımdır. Yeni müştəri üçün inkişaf etməliyəm. Mən elə düşünürəm. Ola bilər, siz elə düşünürsünüz, amma məsələ əslində mahiyyət etibarilə odur ki, yəni yeni müştəridən söhbət gedir. Yəni yeni müştəri hətta tutam ki, Samsung almayıb sizin misalda başqa brend alacaqsa, onda məsələn deyək, Samsungdan aşağı kateqoriyalı digər brend üçün də o krizis keçərlidir. Çünki onun da o vaxt ona qədər həmin krizisə qədər o həmin o brendi alan adamlar da krizisdən sonra ona da o qiymət artıq baha gələcək və o başqa brendi axtarmağa başlayacaq. Yəni əslində yenə deyirəm, buna biraz uzununa yox, biraz eninə bax lazımdır. Yəni krizisdə, böhran nəticəsində. Çünki böhran elə bir ərəfədir ki, bəli, siz bütün kəmərləri daha biraz sıx eləməlisiniz. Daha əlavə dəyərlər müştərilərə bəlkə verdiyiniz əlavə dəyərləri azaldacaqsınız. Əlavə dəyərlə kimi yanaşmırlar. Əvvəlki çox yanaşmırlar. Əlavə dəyər axtarmırlar. Amma inanın ki, yəni mən məsələn şəxsən öz müştəri kimi desəm, istifadə elədiyim hər hansı bir baza ehtiyac olsun və yaxud ikinci, üçüncü dərəcəli ehtiyac olsun, krizis dövrə əgər o krizis mənə təsir eləyibsə, sadəcə orada o tempi və yaxud sayı azaldaram. O, sənin məsələsində bir nədən münasibə edilmək istəyir. Mən Azərbaycanda 2009-2010-cu illərdə şirkətlər kütləvi şəkildə başladılar CRM-ə investisiya qoymağa. O da gördülər ki, həqiqətən də krizisdə bunun müştərisi artıq indi daha çox fikirləşibdir. Kimə müraciət edeyim, kimdən aldığı şeyi hardan alsın. Məsələn, xüsusilə bu B2B-də özünü göstərir. Və başladılar müştərilərlə fərdi yanaşma haqqda düşünməyə ki, burada da CRM mikro segmentasiya istiqamətləndirir. Bəli. Bəs mənim üçün çox maraqlıdır. Bax, xərci kəsmək lazımdır. Bununla hamı razıdır da, xərclər azalmalıdır. Bəli. Biznesin optimallaşmalıdır, azalmaq deyil. Optimallaşmalıdır. Əla. Optimallaşmaq sözü hamı yumşaqdır. Deyə hamı razılaşır məndə. Bu aşağıya doğru optimallaşmalıdır. Tutaq ki, şirkət rəhbəri işçiləri azaltmalıdır, marketingi azaltmalıdır, IT-yə olan investisiyanı azaltmalıdır və ümumiyyətlə gələcəyə doğru addımlar atılmalıdır mı? Məsəl üçün, yeni müştəri cəlb edilməsi investisiyadır. Yeni müştəri cəlb edilməsi üçün siz yeni məhsul satmalısınız, yeni satış nöqtəsi açmalısınız və yeni distribüsiya açmalısınız. Bu da hamısı investisiyadır. Və daha çox reklamla pul xərcləməlisiniz. Pul xərcləməlisiniz. Bir tərəfində deyirik ki, pul yoxdur, gəlin 3-5 manat azaldaq pulu. Yaxşı, bu dövrdə, bu durumda Azərbaycan sahibkarı, Azərbaycan biznesi nə eləməlidir? Nəyə azaltmalıdır? Mən də münasibə, orada iki tərəf var. Bir orqanik tərəfi var ki, bu bazar balacalaşırsa, bu sənin hamı üçün balacalaşır da balaca. Böhranda bazar balacalaşır. Natural ifadələrlə. Hə, bəli. Bu mənada mən də artıq
ayağımı yorğanıma göz atmadım. Yəni mənim bazarım balaca, əvvəl böyük bir bazar düşünüb ona uyğun idi hər şeyim. İndi bütün miqyasımı kiçildirəm ona uyğun. Bu mənada bu biraz daha təbiidir. Amma bir də var ki, panikə düşüb əslində şirkəti inkişafa aparan Xəzəri dayandırmaqdan söhbət gedirsə. Məsələn, ilk yada düşən Xəzər hansı Xəzərdir ki, hesab edirlər ki, onlarsa da keçmək olur. Reklam Xəzərdir, təlim Xəzərdir və digər inkişafa aparan Xəzərdir. Bunlar hamısı əslində şirkəti inkişafa aparan Xəzərdir, belə deyək ki. Mən burada prosto üçüncü bir variant var. O variant haqqında siz biraz toxunmadınız. Siz dediniz ki, mütləq xəşər azalmalıdır, çünki bazar daralır. Ancaq burada çox kritik bir məsələ var. Bazar daralır, deməli sizin iki yolunuz var. Ya siz bazara uyğun balacalaşmalısınız, ya siz daha da şaxələnib yeni bazarlar götürməlisiniz. Burada iki variant var. Ya siz geriyə çəkilməlisiniz, ya siz daha aqressiv irəli getməlisiniz. Bunu necə bilmək olar ki, ümumiyyətlə, hansı variantda olur? Ümumiyyətlə sizin sözünüzə qüvvət, bəzən olur ki, kriz dönəmində əslində bazar balacalaşdığına, imkanlar daraldığına görə şirkətlər reklamdan çəkilməyə başlayır. Bazardan yavaş-yavaş aktivliklərini azaldırlar və bu ərəfələrdə kim daha çox aktiv olursa, onlar daha tez müştərilər tərəfindən nəzərə çarpılır. Bu faktor da var. Amma o da hər şirkət onu etmək iqtidarında olmaya bilər maddi baxımından ki, hər kəsin kriz dönəmində geri çəkildiyi bir vaxt bu əlavə pul xərcliyi. Bu özü bir riskdir. Bu böyük bir nisbidir. Sən rəqibindən fərqlənirsən yerinə. Bəli, nisbidir və xüsusi təhlillər gərəkdirir ki, bəlkə o sizi həqiqətən də bir az batan insanı daha da batıra bilər. Siz təhlil dediniz. Amma məsəl üçün mən sözümü davam eləyim və indi o ki qaldı, o birisi xərclər məsələsi. Siz işçilərlə bağlı bayaqlar sual verdiniz. Məsələn, hər bir şirkətin, əgər tutalım, biz retail-a daha yaxın olduğumuza görə, retail mağazaları olsun, burada xərclərində ən böyük nələr təşkil edir, hansı kateqoriyalar təşkil edir? Təbii ki, bu kirayələrdir, arendalardır, icarə haqlarıdır və əmək haqqıdır və deyək ki, reklama çəkilən xərclərdir üçüncü kateqoriyada. Bunları götürək ümumi rəsmi xərclərdə. Əgər belə olanda, məsələn, baxın, çox maraqlıdır ki, sahibkarlar heç vaxt düşünmürlər ki, kirayə, icarə haqları azaltmaq. Nəinki əmək haqqını azaltmaq. Çünki əmək haqqını azaltmaq daha rahatdır, nəinki icarə haqqını. Halbuki, məsələn, indiki biz haralda nəyi müşahidə edirik ki, bu ərəfələrdə icarədarlar əslində icarə haqqlarını qaldırırlar, endirməkdənsə qaldırırlar. Və biz, bəli, və biz sahibkar nöqtəyə nəzərindən yanaşsaq, əslində məncə çalışmalıyıq ki, əslində icarə haqqlarında da bu uyğunlaşma olsun, nəinki işçi. Çünki işçi elə bir kapitaldır ki, o geri dönən kapitaldır. Yəni siz işçilər, dəyərli bir işçinizin, məsələn, deyək də? Sadəcə hər bir xərcin bottom line-a deyək, mənfəətə qatqısını anlamalıdır şirkəti idarə edən adam. Bayaq İlkin bəy dediyi məsələyə gələndə ki, bəlkə Xəzəri daha çox artırmaqla mənfəət artırmaq. Mən sizinlə çox razıyam. Ümumiyyətlə, şirkət heç vaxt Xəzəri azaltmaq, xoşbəxtli heç vaxt Xəzəri azaltmada deyil. Çünki şirkət böyüməyə hədəfləyibsə, böyüdüncə Xəzərin də böyüməlidir, miqyasın böyüməlidir, Xəzərin böyüməlidir və s. İşin biznesin inkişafı tərəfi satış tərəfidir, satış marketing tərəfidir həmişə. Sadəcə, bayaq dediyim kimi, burada orqanik olaraq şirkətini kiçildirsən böhran vaxtı. O, təbii olaraq müəyyən qədər çəki düzən verirsən ki, artıq bu şeylər lazımdır, bu şeylər lazım deyil. Amma yenə də təbii ki, satış biznesin inkişafı tərəfi yaddan çıxılmalıdır. Sizcə, ən böyük zərbə hansı sektorlara dəyir? Ən böyük zərbə mən şəxsən elə düşünürəm ki, son istehlakçı ilə işləyən sektorlar daha çox əziyyət çəkirlər. Niyə görə? Çünki bəlkə də mən indi ola bilər yandırıram. Məsələn, B2B sahəsində sizin qarşınızdakı müştəri sizdə olan dəyişikliyi bəlkə də çox başa düşməyə daha yaxın insandır B2B-də. Amma B2C sektoru olan ərəfələrdə son müştəri üçün fərqi yoxdur. O, məsələn, başa düşmür və yaxud düşmək istəmir ki, məsələn, dolların, manatına nisbətən kursu dəyişib, bunun qiymətini niyə qaldırdın? Yəni, onu son istehlakçı həmişə o daha sadə mesajları xoşdur və daha sadə əsaslar istəyir. Siz ona oturub iqtisadi terminlərlə onu izah eləyəndə onu çox anlamaq istəmir. Amma sizin də məqsədiniz onu anladı, anlamadı yola salmaq deyil. Sizin əksinə məqsədiniz o fonda onu razı salmaqdır. Siz deməlisiniz ki, gündəlik istehlak malları satanla yuvelir əşyaları satan... Yəni son istehlakçılarla birbaşa ünsiyyətdə olan sahələr son istehlakçı, hansı ki alır və özü istehlak edir onu. O sahələr məncə daha çətindir. Retail sektoru. Burada zərbə baxır nəyə deyirsiniz? Əgər mənfəətə deyirsinizsə, o şirkətlər ki, qarşılanılmaz xərcləri çoxdur. Məsələn, avadanlıqdır, alıb işlətməlidir, binadır, tikibdir, zavoddur, tikibdir. Və onları heç bir şəkildə outsource eləmək mümkün deyil. Bəli. O şirkətlərə daha böyük zərbədir, təbii ki. Məsələn,
sən kriz vaxtı düşünə bilərsən ki, artıq marketing şöbəmi sənin azaldım, outsource eləyərəm bir marketing agentliyinə. Bunlar daha çox, daha rahat əvəz olunan sahələrdir. Yəni, mən yanaşmam bu cürdür burada. Və siz deyirsiniz ki, sektorial bazda elə bir əhəmiyyətli bir, prinsipial bir fərqi yoxdur. Məsəl üçün, istehlak malları satan bizim marketlə Bakı Elektroniksin krizisdə təsirlik dərəcəsi eynidir. Elədirmi siz deyirsiniz? Retail sahətlər, onlar tam son istehlakçılarla işləyirlər. Məncə onlar yox, hər bir zaman məhsulun əvəz edicisinə baxmalıdır. Məsələn, bizim marketdə Bakı Elektroniksin müqayisə eləsək, bizim marketdə yəni, zəruri tələbat malları daha çox üstün təşkil edir. Nəinki Bakı Elektroniksansa bir elektronik peşəkdir. Mən də elə düşünürəm. Məsəl üçün, parfümeriya ilk yada düşən kəsir də, sakaşeniya ola bilər. Ancaq evə vermişi almamaq mümkün deyil. Bu nöqtəyi nəzərindən əslində mən düşünürəm ki, o gündəli istehlak mallarında bu gündəlim daha aktual, böhran olaraq müsbət təsir edə bilər. Məsəl üçün, mənfi yox, naburat müsbət. Çünki insanların istehlakı artıb. Bir də biz hər nə qədər də bunu bilsək də, Azərbaycanda öz-özlüyündə bir toy sənayesi var. Bəli. Çox böyüdür özdə. Və ölkədə bütün bizneslər demək olar ki, toy sənayesi ilə, hətta parfümeriya sektoru. Dolayı da olsa. Aslında. Dolayı da olsa birbaşa olaraq yəni, təsir dəyir. Bu nöqtəyə nəzərindən Azərbaycan iqtisadiyyatında onun böyük bir təsiri var. Və düşünürəm ki, böhranda bütün bunları daha ciddi işləmək lazımdır. Bir də maraqlı bir başqa bir məsələ var. Məsələn, tutalım ki, insanların bəzən mariflənməsinə də çox ciddi ehtiyac var. Yəni, çünki biz adətən kriz gəldi, tutalım, o birisi böhran gəldi, dədədən, babadan eşitdiyimiz ifadələrlə hərəkət eləməyə başlayırıq. Məsələn, tutalım ki, və biz siz də şahidi olduz ki, sonuncu devalvasiya zamanında deyək. Bir çox şirkətlər belə müştərilər kimi davrandılar bəzən. Çox tez duruma reaksiya verməyə başladılar və onun özünün bir çox fəsadları çıxdı su haqda da. Bir də bəzi sənaye sahələrini təbii ki, gücləndirir, xüsus birbaşa gücləndirir. Bizim başlayanda dediyimiz o fürsətdən, fürsət tam başqa bir mənada şirkətlər ələkdən keçir, peşəkar şirkətlər ortada qalır və s. Bir də var ki, məsələn, marketing tərəfinə baxsaq, kommunikasiyada daha az xərci və daha effektiv hesab olsun, məsələn, digital, məsələn, marketing. Bəli, bəli, o çox vacib məqamdır. Niyə görə? Biz xərcin optimallaşmasından danışdıq. Yəni, məsələn, tam şirkət ümumən bir fix illiyin əvvəlində bir büdcə müəyyən eləmişdi. Amma o proqnozlaşdırmamışdı ki, bu gedişat bu cür olacaq. Və artıq bu hadisələr dəyişəndə o büdcənin müəyyən optimallaşmağa gedir. Və fikirləşir ki, hansından daha çox geri dönüm ala bilirsə, o sahəyə daha çox vurğu verir. Çünki siz bilirsiniz ki, çoxun üstünə çox gəlir, azın üstünə az gəlir. Yəni, o sahə, məsələn, digital sahədə sırf məhz hər bir müştəri ilə unikal işləmək qabiliyyəti olan, ölçülə bilən media olduğu üçün kriz dönəmlərində o daha çox önə çıxır. Tam razıyam sizə. Çünki o birisilər bir adam başına düşən xərcə görə bəlkə ola bilər ki, daha azdır. Digitalda bir adam başına düşən xərc o birisilərə baxanda biraz müsbət, məsələn, televiziyaya ilə müqayisədə digitalda bir adam başına düşən xərc yüksəkdir. Amma effektivlik baxımından və targetləmə baxımından təsir. Sniper gülləsi ola bilər. Bəli, sniper gülləsi ola bilər. Ona görə məhz bu sahə. Bir də belə böhran vaxtlarında xüsusilə şirkətlər anlayırlar müştərilərdən nə dərəcə asılı olduqlarını və müştəri xidmətləri də bu mənada artmalıdır. Mən. Daha yaxşı keyfiyyət yüksəlməlidir. Mən düşünürəm ki, Azərbaycanda olan böhran bizim ölkədə yalnız Çin dilində başa düşüləcək və hamı o krizis sözünün fürsət tərəfini biləcək. Biz çox tezliklə, ümumiyyətlə, böhran haqqında sevinə-sevinə danışacaq. Çünki böhran bizim biznesimizə o səviyyəyi çatdıracaq ki, deyəcək ki, arada bir böhran olmağı daha yaxşıdır. Mən bu məsələlərə çox müsbət baxıram və mən əminəm ki, Azərbaycan sahibkarının istər biliyi, istər dünya görüşü, istər zəhmətsevərliyi hesabına istənilən böhran onun üçün çox bir imkandır. Əlbəttə. Mən buna çox inanıram. Mən düşünürəm ki, siz də qismən də olsa mənimlə razısınız. Hətta işçilər baxımından da bu çox müsbət təsir edir. Çünki işçilər, gəlin razılaşaq ki, Azərbaycanda bəlkə də SSR-dən qalma biraz rahatçılıq da var idi. Yəni, işçilər özlərini çox rahat hiss edirlər, çox rahat iş tapa biləcəyini və yaxud... Əmək indi bazarı daha elə bil ki, belə sağlam kriteriyalar əsaslandır. Bəli, bəli. Öz üzərində insanlar işləmək məcburiyyəti hiss edəcəklər, çünki əksi faciə ola bilər artıq. Daha yaxşı işləyəcək əmək bazarında. Məncə, uğurlar arzulayaq. Çox sağ olun ki, bizə baxırsınız. İnşallah görüşərik. Sağ olun. Sağ olun.